Prezident İlham Əliyevin Valdai forumunda çıxışı böyük əks-səda yaradıb. Ekspertler dövlət başçısının nitqini yüksək qiymətləndirirlər. Dövlət başçısının çıxışında əsas diqqət nəyə yönəlmişdi? Bu barədə studiyamızın qonağı politoloq Fikrət Sadıqova müzakirə edəcək. Fikrət müəllim, xoş gəlmisiniz studiyamıza. Salam. Fikrət müəllim, dövlət başçısı çıxışında əsas diqqəti Dağlıq Qarabağ məsələsinə yönəldib. Dövlət başçısının bu cür nüfuzlu forumda çıxış etməsi, eyni zamanda Ermənistanın yalanlarını dünya elitasının qarşısında ifşa etməsini necə qiymətləndirirsiniz? Həqiqətən, Valdai forumu çox nüfuzlu bir meydançadır və bu meydançada bir sıra siyasətşünaslar, siyasətçilər, diplomatlar toplanır və belə bir meydançada ən aktual, ən bizi deməli, narahat edən məsələlərin qaldırılması təbii ki, bizim maraqlarımıza cavab verən bir addım idi. Və dövlət başçısı ilk növbədə deməli, bu Ermənistan-Azərbaycan Dağlıq Qarabağ probleminə toxundu. Qeyd elədi ki, əgər ermənilər, Ermənistan hesab edir ki, misal üçün, Dağlıq Qarabağda hansısa bir xalq yaşayır, bu səhvdir və izah elədi, başa saldı ki, orada xalq yoxdur, orada iki deməli, etnosdan ibarət əhali var. Orada azərbaycanlılar yaşayırdı və ermənilər yaşayırdı. Yəni, orada əhalidir, xalq yoxdur. Digər tərəfdən, o Paşinyanın dediklərini sadəcə olaraq ifşa etdi və dedi ki, əgər o hesab edir ki, Dağlıq Qarabağ Ermənistanın tərkib hissəsidir və nöqtə, biz hesab edirik ki, Azərbaycan, Dağlıq Qarabağ Azərbaycanın tərkib hissəsidir və nida işarəsi. Və izah elədi, onun tarixi aspektlərinə deməli, nəzər saldı, açıqladı, hələ 1921-ci ildə qəbul olunan hələ Qafqaz Bürosu tərəfindən qərarda deyilmişdi ki, Dağlıq Qarabağ bizə verilmir, Dağlıq Qarabağ saxlanılır Azərbaycanın tərkibində. Yəni, bax, bu məqamlar düşünürəm ki, orada əyləşən, orada iştirak edən ekspertlər, tədqiqatçılar tərəfindən normal, pozitiv qəbul olunmalıydı. Azərbaycan prezidenti Ermənistana hansı mesajlar verdi? Yəni, Ermənistan bundan sonra hansı dərs özünə çıxarmalıdır? Azərbaycan, deməli, əsas mesajı ondan ibarət idi ki, əgər siz danışıqlara hazırsınız, əyləşin stol arxasına və bu məsələni biz müzakirə edib normal səmtdə bir qərar qəbul edək. Yox, əgər siz təxribatlara yol verirsinizsə, biz hər bir sizin təxribatlarınıza iki qat cavab verəcəyik. Bax, bu bizim qəti prinsipial mövqeyimizdir və dövlət başçımız bunu çox aydın şəkildə konkret faktlarla, rəqəmlərlə izah elədi və auditoriya bunu çatdırdı. Yəni, bax, bundan sonra Ermənistan, hər halda Ermənistanda əgər müəyyən sağlam düşüncəli hələ siyasətçi qalıbsa, müəyyən nəticə çıxarmalıdırlar. Ümumilikdə prezidentin nitqində diqqətinizi çəkən daha hansı məqamlar var idi? Orada bir sıra məqamlara nəzər saldı dövlət başçımız, tarixi aspektlərə nəzər saldı. Sonra çox maraqlı və düşünürəm ki, yerinə düşən bir müqayisə idi. Yəni, o auditoriyanın yaddaşına saldı ki, bəs 1993-cü ildə aparıcı dövlətlər 4 qətnamə qəbul olunub, edib BMT-nin Təhlükəsizlik Şurası tərkibində. Yəni, indiyənə qədər qəbul icra olunmur. İndiyənə qədər bu qətnamələr demək olar ki, kağız üzərində qalıb. Yəni ki, biz bilirik ki, bir çox hallarda hansısa bir qətnamə qəbul olunanda müəyyən dövlətlər dərhal onun reallaşmasına müəyyən şərait də yaradır və özləri də iştirak edir. Amma bu məsələdə çox seyirçi bir mövqe tutub bir sıra aparıcı qüvvələr və bu mənə elə gəlir ki, bu ən maraqlı və ən aktual bir problem idi və dövlət başçısının nitqində, çıxışında buna xüsusi yer ayrılmışdı. Dövlət başçısı Rusiya-Azərbaycan münasibətlərində toxunub, Rusiyanın Azərbaycanın strateji tərəfdaşı olduğunu bildirib. Bununla bağlı fikirlərinizi bilmək istəyirəm. Bəli, Valdai görüşü zamanı dövlət başçımızın Rusiya Federasiya Prezidenti ilə görüşü baş verib.
baş tutub və orada strateji partnyorluq münasibətləri haqqında çox ətraflı danışılıb. Və məsəl üçün Rusiya prezidenti İlham Əliyevi hesab edir ki, əsas rol oynayan bir fiqur, bir siyasətçi Azərbaycanın dövlət başçısıdır, cənab İlham Əliyevdir. Və hətta qeyd elədi ki, bir sıra layihələrin təşəbbüskarı və həyata keçirən bir siyasətçi, dövlət xadimi məhz İlham Əliyevdir. Yəni ki, hiss olundu ki, Rusiya Federasiyasının rəhbəri, dövlət başçısı maraqlıdır ki, bax bu Azərbaycanla Rusiya arasında münasibətlər, strateji partnyorluq formatı bundan sonra da inkişaf etsin. Çox sağ olun, Fikrət müəllim, studiyamıza gəldiyiniz üçün. Xatırladaq ki, qonağımız politoloq Fikrət Sadıxov idi.